Selamun Aleyküm, əziz dəyərli bacı və qardaşlar və valideynlər. Bugün sizlər üçün xüsusən də hansı maddələr daha təhlükəlidir, onlar haqqında məlumat vermək istəyirəm. Bu kodlara çox diqqət edin. Y102 kodu. Y102 kodu sarı rəngdə boyadır. Y102 kodunun elmi adı isə tartarazindir. Bu məhsul nə üçün zərərlidir və bizlərə hansı fəsadlar törədir? Sizə bu haqda məlumat vermək istəyirəm. Allergiya, astmatik, baş ağrısı və hiperaktivliyə səbəb ola bilər. Y102 kodu kimlərə təsir edə bilər? Uşaqlara və allergik insanlara. Hansı fəsadlar törədə bilər? İmmunitet zəifliyinə və davranış pozulmasına səbəb ola bilər. İndi isə sizə Y621 maddəsi haqqında məlumat vermək istəyirəm. Bu isə monosodiumdur. Yəni bunu hansı məhsullarda istifadə edirlər və ya bizim üçün riskləri nədir, hansı təhlükə mənbəyi var? Xüsusən qeyd etmək istəyirəm ki, Y102 maddəsinin çox ölkələrdə qadağan olmuşdur və istifadəsi qəti qadağandır, istifadədə olunmur. Y621 monosodium nə üçün istifadə olunur? Dadlandırıcıdır və biz damaq dadlarımızı necə deyirlər, aldatmaq üçün istifadə olunur. Gücləndirici kimi istifadə olunur, amma beyin funksiyasına mənfi təsir göstərir. Hansı fəsadlar törədə bilər? Baş ağrısı, halsızlıq, yaddaş problemlər və insanda ürək bulanması da yarada bilər. İndi isə gəldik hansına? Y951, aspartam. Bu isə elmi adı aspartamdır, amma bunun əsas funksiyası şəkərləndirmək, yəni şirinləşdirmək kimi istifadə olunur. Amma nə kimi fəsadlar törədir və kimlərə olmaz? İstifadə olunur, ən çox şəkərləndirici kimi istifadə olunur məhsullarda. Amma əlbəttə içkilərdə və dietik məhsullarda hansı fəsadlar törədir? Birinci növbədə sinir sistemin pozulması, yaddaşın zəifləməsi, baş ağrısının olması və uzun müddətli qəbul etdikdə isə xərçəng riskini də artırır. 250 natrium nitrit. Bu isə kalbasa, saska, bu kimin ət məhsullarında istifadə olunur. Niyə təhlükəlidir? Çünki bu həmin məhsul uzun müddətli qalması üçün istifadə olunur. Kanserogen təsiri vardır və xüsusən də mədə xərçəngi yaratma riski daha çoxdur. Buna görə də kalbasa, saskanı minimum dərəcədə istifadə edin. İmkanınız varsa heç istifadə etməyin. İndi isə sizə Y110 və Y124 haqqında məlumat vermək istəyirəm. Bu isə suni boyadır. Ən çox istifadə olunan yerlər içkilər, dondurmalar və şirniyyatlardır. Gəlin görək bunun hansı fəsadları var. Deməli, diqqət pozuntusu, allerjik fəsadların yaranması və eyni zamanda sinir sistemin pozulması, yaddaş problemlərinin yaranması, nevroloji təsirlərin göstərilməsi və uzun müddətli istifadə edərkən nələr baş verir? Uzun müddətli istifadə edərkən immunitetin zəifləməsi, hormonların pozulması, uşaq inkişafının geriləməsi, nevroloji xəstəliklərin artması və xərçəng riskinin artması. Əziz, dəyərli bacı və qardaşlarım, xüsusən də valideynlər, sizə üzümü tutub bildirmək istəyirəm ki, bu kodlara diqqət edin. Məhsulları alarkən məhsulun üzərindəki olan kodları mütləq oxuyun. Ümumiyyətlə, üzərində Y kodları olan məhsullardan uzaq durmağa çalışın. Övladlarınızı sağlıqlı böyüdün. Az və sağlam qidaya üstünlük verin. Çünki bir gün bunun fəsadlarını biz və ya övladlarımız da çəkir. Bəzən sual olur, uşaqlarımız çox hiperaktivdir və ya övladlarımız sinir sistemi pozulur və əsəbidir. Sən demə, biz bəhbəhlə mağazalardan aldığımız Y kodlarına fikir vermədiyimiz o məhsullar bizim övladlarımızın həm yaddaş, həm sinir sistemini, həm gərgin, həm ürək bulanması və eyni zamanda inkişafının dayanmasına bilavasitə vasitələr imiş. Buna görə sağlığımıza diqqət edək. Bizim gələcəyimiz övladlarımızladır. Onların sağlığı isə bizim əlimizdədir. Biz isə məhsul alarkən ağıllı müştəri funksiyasından istifadə edərək Y koduna mütləq diqqət edək. İndi isə sizə bildirmək istəyirəm. Mütləq bu mesajları, bu paylaşımları siz də paylaşın. Mən bunu yalnız Allah rızası üçün edirəm ki, bütün insanlar, yaxınlar, dostlar bu məhsullardan məlumatlar olsun. Özünüzdən müğayət olun, Allaha əmanət olun. Əssəlamu aleykum.